Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalokatorundan 250 kilometrlik radiusdə izlənilən atmosfer proseslərinə əsasən 25 fevral saat 17 radələrində Respublikanın şərq ərazilərində tam buludlu, ayrı-ayrı yerlərdə zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində hava şəraitinin dəyişkən buludlu, bəzi yerlərdə arabir zəif yağıntılı olacağı proqnozlaşdırılır. Yüksək dağlıq ərazilərə qar yağacağı ehtimal olunur.